ətraflarda xroniki xoralar, ayaqlarda yaranan yaralar hansı xəstəliklərin fəsadı ola bilər? Müalicəsi necə aparılır? İnteqrativ tiblə müalicə aşağı ətrafları amputasiyadan xilas edə bilirmi? Bioloji təbabət İnteqrativ Müalicə Mərkəzindən bu mövzuda danışmaq üçün terapevt Arzu Musayeva dəvət olunub. Ətraflı sağlam səhətdə. Efirdə sağlam səhətin saatıdır və qonağımızı təqdim etmək istəyirəm. Qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi, terapevt Arzu Musayevadır. Xoş gəlibsiz, doktor. Xoş gəlmək. Əziz tamaşaçılar, Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzi Seyid Cəfər Pişəvəri 110 ünvanında yerləşir, Memar Əcəmi metrostansiyasının yaxınlığında. Bu klinikanın Masallı, Göyçay və Sumqayıtda da filialları fəaliyyət göstərir. Telefon nömrəsi 430-89-89, eyni nömrəni 050-055 və 070-lə də yığa bilərsiniz. İndi isə keçək qonağımızın təqdimatına. Arzu Musayeva həkim-terapevt 40 illik ümumi iş təcrübəsinin son 24 ilini biotənzimləyici terapiya ilə məşğuldur. Bu müddət ərzində bir çox terapevti xroniki xəstəliklərin biotənzimləyici terapiya vasitəsilə tam müalicəsinə nail olub. Bunların içərisində aşağı ətrafların sağalmayan trofik xoralarının yüksək müalicə effektivliyinin özünə məxsus yeri var. Beynəlxalq homotoksikologiya cəmiyyətinin üzvüdür. Almaniya, İsveçrə, Rusiya, Kolumbiya, Amerika, Türkiyə mütəxəssisləri tərəfindən İnteqrativ tibb üzrə homotoksikologiya, akupunktura, biopunktura, homosinetriya, biotənzimləyici terapiya üzrə və kök hüceyrə terapiyası üzrə ixtisaslaşmış bir çox beynəlxalq konferanslarda iştirak etmişdir. Müxtəlif mənşəli trofik xoraların bioloji təbabətlə aparılan uğurlu nəticələrinə görə Hans-Henrich Reckeberg adına mükafata layiq görülübdür. Hazırda Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzində fəaliyyət göstərir. Doktor, sizinlə söhbət hər zaman niyə maraqlıdır? Çünki nəticələri vizual olaraq gözlə görməyimiz mümkündür. Ümumiyyətlə, hansı xəstəlikdən danışırıqsa, vizual olaraq tamaşaçı həm də nəticəni göstərə biliriksə, daha çox maraq yarada bilirik. Və biz bugün sizinlə aşağı ətrafların xoraları haqqında söhbət aparacaq. Doktor, adətən daha çox şəkər xəstələrini qeyd edirik. Şəkər olmayan insanlarda da aşağı ətraflarda xoralar yarana bilərmi? Əlbəttə ki, trofik xora sözü ümumi məfhumdur. Bugünkü mövzumuz xroniki xoralar haqqındadır. Bu da 6 aydan çox müddət ərzində xora sağalmazsa, həmin xoralara şamil olunur. Və bunların da səbəbləri çox müxtəlifdir. Burada adi həşərat dişləməsindən tutmuş, ta infeksiyalaşmış, infeksiyadan sonraki xoralar, virusdan sonraki xoralar və eləcə də post-travmatik xoralar, autoimmun xəstəliklərdən qaynaqlanan, deyək ki, revmatik vaskulitlərdimi və yaxud qangrenoz pianermalardımı, eləcə də aşağı ətrafların damar sinir şəbəkəsindən meydana çıxan sağalmayan xoralar, bu periferik sinir zədələnmələridir, arterial damar şəbəkəsində gedən aterosklerotik proseslərin daha da önə, daha da cavanlaşaraq pasientlərdə xoraların formalaşmasına gətirib çıxarmasıdır və eləcə də venoz damar şəbəkəsində gedən varikoz, tromboz, tromboflebit xəstəlikləri zamanı formalaşan, onlardan qaynaqlanan xoralardır. Bunlar çox müxtəlifdir, saymaqla bitməz. Hər bir halda əsas pik nöqtə xoranın ana səbəbini araşdırmaq, yəni ilkin səbəbi nədirsə və ona müvafiq olaraq müalicələrə cəlb etməkdən ibarətdir. Doktor, bəs varikoz genişlənməsi də xora yarada bilərmi? Bəli, mən elə son qeyd elədiyim aşağı ətrafların varikoz damar şəbəkəsində gedən problemlərdir. Bu daha çox hamiləlikdən sonraki dövrdə daha çox formalaşır. Çünki hamiləlik dövründə kiçik çanağı olan təzik dölün ağırlığından. Yəni, bunlar vaxtında elastik coraplar geyməzlərsə, hamiləlik kolqotkaları geyməzlərsə, bunlarda ayaqlara, venalara gərginlik düşür, ağırlıq nəticəsində venaların genəlmələri
o meydana çıxır. Venaların uzun turba şəkilli genəlmələri həmin o genəlmiş nahiyələrdə qanın gələcəkdə laxtalanma elementlərinin yığılaraq tromboflebitləri və proseslər daha dərinə gedərsə trombozlarla nəticələnə bilir və bu da həmin nahiyədə o damar şəbəkəsinin funksiyası pozulur. Yəni əsas işi venoz damar şəbəkəsinin artıq istifadə olunmuş qanı toxumalardan toplayaraq lazımi orqanlara ötürərək yuxarıya doğru təmizlənməsinə yönəltməsindən ibarətdir. Əgər bu müəyyən şəbəkədə pozularsa, həmin toxumaların da deyək ki, intoksikasiya, yəni çirklənmə gedir. Onların toxumasında bərkləşmə, qəhvəyi ləkələrin yaranması, toxuma o qədər sərtləşir ki, müəyyən vaxtdan sonra, yəni xəstə bu dövrü itirərsə, fikir verməzsə, heç ağrıları olmaya bilər həmin dövrdə. Yəni ondan sonra həmin o toxumanda artıq trofik dəyişikliklər baş qaldıra bilər. Doktor, verilişimizdə çox ağır deməli yaraları olan pasiyentlərinizin görüntülərini nümayiş etdiririk hər dəfə. Mən baxıram, sosial mediada biz bunları paylaşdığımız zaman bəzən izləyicilərimiz yazırlar ki, şükür yox, məndə belə deyil. Yəni, o duruma gələnə qədər özlərinə götürmürlər. Biri deyir, məndə biraz baş barmağım qaralıb, biri deyir, mənim biraz nə biləyim, filan barmağım qaralıbdır. Yəni, sanki belə bir təsəvvür var ki, ayaq tamam bərbat günə düşməlidir ki, bir həkimə gedəsən. Yəni, o duruma hələ düşməyibsə, yazırlar ki, yox, bizim ayağımız hələ bu gündə deyil. Yəni, o günə düşməlidirmi ki, bir həkimə getsinlər? İnanın ki, bu qədər maarifləndirmənin aparılmasının əsas səbəbi odur ki, pasiyentlər fəsadlarla gəlməsinlər. Axırı fəsaddan öndəki vəziyyəti anlayıb həkimə müraciət eləsinlər ki, çünki onların müalicəsi daha ağır, daha maddi baxımdan pasiyent yüklənmiş olur və daha travmatik psixoloji təsirə malikdir xəstələr üçün. Bu baxımdan nən ki, bu, baxın, indi biz varikozla əlaqədar variantı sadaladıq, ola bilir. Ən çox bu saat ateroskleroz ümumiyyətlə dedikdə bu qocalığa doğru gedən bir yoldur, fizioloji prosesdir. Yəni, əl xüsus bu, arterial damar şəbəkəsinin endotelial qatında gedən deyim, zədələnmələr nəticəsində həmin mənfəzlərin daralmasını sürətləndirən, yəni belə bir prosesdir. Bu nə sürətləndirir aterosklerozu? Pilənmə, metabolik dəyişikliklər, metabolik xəstəliklər, şəkərli diabet, zərərli adətlər, deyək, siqaretdir, içkidir, stres faktorlar, yəni çoxdur bu proses. Amma bütün bu sadalanan nədənlərin içərisində ən ümdəsi, ən öndəsi şəkərli diabet xəstəliyi ilə siqaretdir ki, və homosisteinin yüksək qədəridir ki, bu həmin bu prosesi çox sürətləndirir. Son vaxtlar müraciət edən pasiyentlər artıq bizi təəccübləndirməyə başlayıb, çünki cavanlaşıb bu xəstəlik. 23 yaşında damarı daralanlar var. Deyim, bu yaxınlarda Almaniyada işləyən öz deməli vətəndaşımızdır. Yəni oradan başlayan bir proseslə əlaqədar artıq bura dönüb öz vətəninə gətiriblər. Baxıram ki, ayaqlarında artıq tutaq ki, bu yaşda ona stent qoyuldu, balon olundu. Bəs bunlar təsir eləmədikdə nə olacaq bu cavan vətəndaşın aqibəti? Yəni xəstəliklər çox cavanlaşıb, nə qədər də cavanlaşarsa bu ayaqlarda geriyə dönməz proseslərlə insanları qarşılaşdırır. Bu da bizim bu saat çox aktual bir problemdir dünyada. Ələxüsus diabet xəstələri arasında. Deyim ki, dünyada aparılan amputasiyaların yüksək qədəri faizi məhz bu pasiyentlərin üzərinə düşür. Protokol üzrə aparılan müalicələr həyata keçirilir. Müəyyən qismini xəstələrin bunu ilə çıxartmaq olur vəziyyətdən. Amma müəyyən qismi artıq amputasiya hökmünə məruz qalır. Doktor, bu anda inteqrativ tibbin müxtəlif sahələrindən, müvafiq sahələrinə istinad edərək, biz də o amputasiya oxunmuşların müəyyən bir 60-70%-ni çıxarda bilirik bu durumdan. Bəli, hətta sizin paylaşımlarınızda bəzən izləyicilər yazır ki, Arzu xanım biri yazır atamın ayağını xilas elədi, biri yazır anamın ayağını xilas elədi. Doktor, bəzən yazan tamaşaçılarımız olur ki, şəkər xəstəsiyəm, ayağımda problem yaranmışdı, birinci dəfə sistemindən özümü sağaltdım. Amma ikinci dəfə sağalda bilmədim. Niyə bu baş verir, doktor? Niyə birinci dəfə sistemindən sağaldılar, ikinci dəfə sağalda bilmirlər? Sağaltan sistem mi olmuşdu həqiqətən? Xeyr, bilirsiniz,
Əl-xüsus xəstələr bir 2-3 dəfə xorasını sağaldır, sağalda bilməyəndə qaçır gəlir. Bəli. Onlar anlamırlar ki, həmin dövrdə ki, xora irkin başlayır, müəyyən yaşları da o vaxt müəyyən qədər cavan olmuş olur. Burada bədənin immun sisteminin əhəmiyyəti var, həmin dövrdə şəkəri nə dərəcədə korreksiya eləyərlər, onun əhəmiyyəti var. Amma görürsünüz, birini sağaldır, bir kildən sonra biri yaranır, onu da bir təhər sağaldır. Amma bir kildə keçir, üçüncü yarananda onlar anlamırlar ki, dəridə görünən hər hansı bir defekt daxili problemin nəticəsidir. Görünən o icebergin deyirlər, görünən tərəfidir. Deyir, sadəcə misal üçün baş barmağımca qaralıb. Yəni, söhbət işin əsas məqsədi xoranın sağalması deyil. Xoranı yaradan səbəbi aradan götürmək və yaxud orada müəyyən qədər remissiyanın əldə olunmasıdır. Ona görə növbəti dəfələrdə sağalda bilmirlər. Doktor, ola bilərmi ki, sizin sağaldığınız pasiyentdə yenidən xora yaransın? Əlbəttə ki, əgər bu şəkər xəstəsidirsə, arterial damar şəbəkəsində də əməlli başlı ciddi problemlər, sizin okluziyaları varsa, tutaq ki, mən müalicələr hesabını bunu sağaldım. Amma dönə-dönə yola saldığımız xəstəyə tövsiyə edirik, 6 aydan bir gəlməlisiniz. İnteqrativ təbabətin müvafiq üsulları ilə müalicənizi almalısınız ki, bu fəsadlarla qarşılaşmağın qabağını ala bilək. Buna riayət eləyən pasiyentlər də var, riayət eləməyənlər də var. Baxın, elə deyim, bir-iki gün olar ki, bir pasiyentimiz 6 ay əvəzində 1 il keçib. Balaca bir, deyim, mərci boyda bir açılmış xorayla. Hələ heç xora da demək olmaz ona. Biz sevindik ki, bu müalicəyə gəlib. Deyirik ki, geciksən də eybi yoxdur, yaxşı ki, gəlməsiniz. Deyir, yox, ay, doktor, biz təhər elə vaxtım yoxdur, elə işlərim var. Biz də bir təhər, amma elə yarı canım qalmışdı o xəstədə. İnanın, 2 gündən sonra barmağın işemiyası ilə qayıtdı üstümüzə. Bu qədər qısa müddətə ağırlaşma ola bilir? Çünki pasiyentlər, əlbəttə ki, bu diabet xəstələri, mən sizə deyim ki, içərisində 10% bəlkə bu deyilən rejimlərə uyğun gəlir. Yəni, riayət eləyir qidalanmasına, həyat tərzinə, aktiv həyat keçirməyə. Bunların əksəriyyəti nə istəyirlərsə də onu da yeməyə davam edirlər. İnsulinlərin vururlar, ürəkləri nə istəyir, yeyib içirlər. Belə gedəcəksə, şəkər gənə yuxarı sərhədlərdə, orqanizmdə, qanda dövr edəcəksə, əlbəttə ki, yeni bir şəbəkələrdə zədələnmələr yaradacaq. Doktor, elə bununla bağlı bir tamaşaçımız yazmışdı ki, əgər mən şəkər xəstəsiyəm, tablet içirəm, yaxud insulin vururamsa, o zaman niyə yenə diqqət edim ki, dietama? Yəni, mən əgər yenə də dieta əməl edəcəm, sonda insulini mənə niyə vururlar? Bax, elə bir fikir də var. Yəni, bir var şəkər dərmanları, şəkər üçün insulinlər qəbul etməyə, nə istəyir yeyə, onda o qaçılmaz bir fəsadla üzləşə bilər. İstəyir şəkərin düşməsindən, istəyir qalxmasından komatoz vəziyyətlər yaşaya bilər. Bu da ki, həyati təhlükə yaradır insanlar üçün. Həyatına davam eləmək üçün insan bu şəkərli diabet xəstəliyi ilə yola getməyə bacarmalıdır. Çünki bu onun ömür gün yoldaşıdır. Hesab eləməlidir. Yəni, dil tapıb yola gedməyəcəksə, saymazdan gələcəksə, o şəkər xəstəliyi onu qəşəncə zədələyəcək. Bugün ayağının damarını zədələyib, sabah böyrəyin zədələyəcək, digər vaxt gözlərini kör eləyəcək. Yəni, buna gərək hesablaşasan, bu belə bir xəstəlikdir. Bir də bəzən tamaşaçılar yazırlar ki, deyək ki, mən həkimə müraciət etdim, elə Arzu xanım özüm misal üçün. Xoralarımı sağaltdı, zəmanət verirmi ki, yenə yaranmayacaq? Həyatda heç nəyə zəmanət yoxdur. Çünki həyatda mütləq kəmiyyət yoxdur. Hər bir şey nisbidir. Arzu xanım yalnız bunların müalicəsi ilə məşğul olub, yeni fəsadların qarşısını ala bilər. Amma vaxtında gəlsələr, məsələn, bizim apardığımız müalicələri Almaniyada, bugün şəkər aşkar olunursa, növbəti günündən artıq bu müalicələrə pasiyentlər özləri şüurlu olaraq gəlib cəlb olunurlar. Daha həkim onlara, gözləmirlər həkim onları dəvət eləsin müalicələrə. Yəni, bugün şəkər aşkar olub, deməli, bir 3-4 il bunun gizli dövrü olub da bu orqanizmada. Və bunlar, bu xəstələr 6 aydan bir ildə bir dəfə olmaqla profilaktik müalicələrə cəlb olunurlar. Nə məqsədlə? Gələcəkdə diabetin fəsadları ilə üzləşməmək üçün, daha sağlam yaşamaq üçün, daha uzun ömür yaşamaq üçün, bundan ibarət də əsas məqsəd. Biz pasiyentlərimiz, biz profilaktika ilə məşğul deyilik. Biz fəsadların daha da fəsadlaşması, yəni amputasiyalarla məşğuluq ki, getməsin amputasiya.
Bu daha da ağırlaşdırır. Daha ağırdır, çox ağır işdir. Həm həkim üçün ağır işdir, həm xəstə üçün travmatik bir işdir. İnanın, elə pasientlər özləşirik ki, biz artıq deyirik ki, ay bala, bu barmaq kəsilməlidir də, düz deyib sənə cərrah. Deyir ki, bir əzasının belə kəsilməsini çox travmatik qəbul eləyir. Yəni, bu baxımdan onda zəhmət kəsinlər, şəkərli diabetlə əlaqədar, bütün tövsiyələrə riayət eləsinlər, vaxtlı-vaxtında müalicələrini alsınlar, düzgün qidalasınlar, düzgün həyat tərzi keçirsinlər, zərərli adətlərdən uzaq olsunlar. Yalnız bu yolla bu xəstəliyi yüyənləmək olar. Doktor, mən bir neçə şəkər xəstəsinin cərraha necə ağlayaraq yalvarmağını şahid olmuşam ki, yalvarıram, kəsmin ayağımı, ayağımı kəsəz onsa mən yaşaya bilməyəcəm. Oğlanlarına deyibdir ki, ayağımı kəsirsə özümü öldürəcəm və bu efirdə istəməzdim, söhbət edim. Yəni, yaşaya bilməyəcəm falan düzdür, sonra da yaşayırlar. Neyini bilərlər ki, iki ayağı kəsir, yaşayır. Yəni, bu duruma gəlib düşməmək mümkündür, deyilmi? Əlbəttə mümkündür. Mən hətta, bax, öz təcrübəmə istinad edərək bugün deyə bilərəm ki, özümün aşkar elədiyim ilkin diabet xəstələri arasında inteqrativ tiblə 3 il, 5 il apardığım müalicələrə rağmən o xəstələr heç şəkər dərmanı da içmədən həyatlarına davam edir. Amma elə hesab edin ki, hər dəfə bir 5 xəstə götürmüşəm o variantda. Eyni, təzə aşkarlanmış, elə dərman içməmiş. Amma bu 5 xəstənin seçimləri var, bunların genetikası var, bunların immun sisteminin cavab reaksiyası var, fərddir. Hamısı eyni diaqnoz qoyulsa da, 5-i də fərdi xüsusiyyətləri var. Bunlardan məsələn, ikisi tabi olub apardığım müalicələr. Baxmışam, o hansıdır? O hansı ki, dediklərimə birər-birər riayət edir. Demək, doktor, əgər kimdəsə şəkər aşkar olunarsa, sizə müraciət etdiyi zaman inteqrativ tibb yolları ilə doğru yanaşma ilə heç tabletsiz də bu adamlar yaşaya bilərlər. Müəyyən dövr. 5 ildən sonra həmin xəstələri 30 durduq metformin əvvəlcə. Sonra da daha öbürü preparatlara. Ancaq 5 ildə 5 ildir də. Əlbəttə. Ki dərmansız keçinə bildi və rahat yaşadı. Ayağını itirir. Bəli. Deyir o misal var, deyir kim 100 il yaşamırsa günah onun özündədir. Bu diabet xəstələri əgər bu fəsadlarla üzləşirlərsə, birinci günahı özlərində axtarsınlar. Özlərinin düzgün olmayan qidalanmalarında, şəkəri saymamaqlarında, pasiv həyat tərzi, hipodinamik həyat tərzi keçirmək, içkisini içən içkisinə davam eləyir, siqaretini çəkən. Daha demir, zaten bu şəkər bu damarları daraldacaq. Aterosklerozu. Sən bir də siqareti çəkməklə bu problemi artırmış olursan, ona görə də 80 yaşında daralmalı, tıxanmalı olan arteriyalar artıq cavan 23 yaşından sonra qeyd alınır. Doktor, keçən və bir cərrah paylaşmışdı, 32 yaşında xəstənin ayağını kəsiblər. 32 yaşında. 32 yaş nə deməkdir? Yəni, nə qədər cavan adam? Çox cavanlaşıb xəstəliklər. 32 yaşında ayağın kəsilmək nə deməkdir? Bizdə yeni bir xəstəmiz olmuşdu, yanvar, yeni deyəndə ki, müalicəsini bitirdiyimiz 23 yaşında birinci tip şəkərli diabet pasiyenti, onun hər iki ayaqlarında suluqlu yaralarla müraciət eləmişdi. Zatən mən onu müayinə eləyəndə onun heç bir hissiyatı yox idi, yəni burada neyropatiya daha önəm daşıyırdı, arteriyalar zadı normal idi, vaskulyar sistem normal idi. Sözümün canı odur ki, mən çox güman eləyirdim ki, bu neyropatik trofik xoralardır. Düzdür, onun da bu işdə öz yəni, rolu var idi. Ancaq biz o yaralardan əkilmə biopsiyaya göndərdik sitoloji müayinəyə. Orada eyni zamanda, yəni zaten birinci tip autoimmun proses kimi dəyərləndirilir, şəkərli diabet edirəm. Burada digər bir autoimmun prosesin olmağı qangrenoz piadermanın təsdiqi olundu. Yəni biz xəstə üçün çox həqiqətən də ürək ağrısı keçiririk. Cavan göyçək bir qızdır. Məsələn, deyirlər ki, mənim bəxtim gətirmədi. Bunun bəxtlə, şansla bir əlaqəsi varmı, doktor? Onu deyə bilmərəm, amma həyatda heç nə təsadüfü deyil. Və bu qızın, bizim hamımız bütün ekipimlə izləyirdik. Ruhən bu necə sağlamlaşdı? Bizə gələndə nətər ruh düşkünlüyü, cəmiyyətdən təcrid olunmuş, yaralarıyla əlləşən, düşkünləşmiş bir orqanizm idi. Biz onu yola salanda nətər həyat eşqi, sağalması, gözəlləşməsi, hətta artıq özünə fikir verməyə başlaması özü də tələbədir. Doktor, bu da sizə güc verən. Bəlkə də budur mənə güc verən. Çünki bütün halda çox ağır xəstələrlə məşğul olursunuz və gəlin bunu da nəzərə alaq. Sizə gələn xəstə sizə qədər illərlə qapı-qapı gəzib.
çəkmədiyi maz qalmayıb, içmədiyi dərman qalmayıb, qoymadığı sistem qalmayıb. Bunların həm xərci gedir, həm pulu gedir, həm depressiyaya düşənlər olur, panik atak yaşayanlar olur, həyatdan küsənlər olur. Yəni, həm mənəvi cəhdən, həm maddi cəhdən çökmüş xəstələri götürürsünüz. Bəli. Nə qədər sizdə güc olmalıdır ki, bu xəstələri hələ inandırasınız, razı salasınız, yola gətirəsiniz, dediyinizi eləsinlər. Bu qədər enerjini hardan alırsınız? Deyim sizə, mən indiyənə qədər minlərlə xəstə salatmışam, amma bir gecənə deməmişəm ki, gəl bura, mən səni sağaldacam. Çünki o düzgün söz deyil, heç vaxt. Xəstəni birinci müayinə eləyirəm, nədəni qoyuruq ortalığa, otururuq onun müzakirəsinə ki, bu xəstəlik nədir, hazırda hansı ağırlıq dərəcəsi və biz müalicədən nə gözləyə bilərik. Onu zəmanət vermirsiniz. Hər bir halda da bu, çünki mən qabaq elə münasibət edirdim ki, qapımdan yola salırdım çox ağır xəstələri ki, yox, yox, siz bizlik deyilsiniz. Amma işərlərində eləsi oldu ki, təkidlə dedi ki, on zapar kəsilməlidir də, siz eləyin görə bəlkə bir şey oldu. Həqiqətən də elədi ki, nəticələr görəndən sonra bugün mən heç kəsi qapımdan yola salmıram. Sadəcə xəstəni marifləndirmək lazımdır, düşdüyü vəziyyətlə əlaqədar. Anlayırsa, gəlir müalicələrə. İnandırmağa ehtiyac yoxdur. İnanın ki, artıq eləsi var birinci seansdan sonra, eləsi var beşinci seansdan, eləsi var müalicənin yarısına çatandan sonra. Axırı bu, bu vəziyyəti birdən-birə yaranmayıb ki, damla-damla yaranır. Elə damla-damla da canından azala-azala xəstənin artıq inamı yaranır. Ehtiyacı yoxdur ona deyəsən ki, gəl mən səni belə sağaldacam. Yaxşılaşmanı gördü ki, özləri əl çəkmirlər. Onlar özlərində səbir tapırlar ki, bu işi başa vurur. Çünki onlar səbirsiz olsalar, mən artıq qırağa çəkilirəm. Yəni, amma o qədər nəticələriniz ki, gözlə görülür, doktor, bu gözəl nəticələrdə. Məncə, o nəticələri görüb də artıq bilmək olur ki, yəni, nə inibsiniz də, hansı işi görübsiniz. Doktor, mən istəyərdim ki, bioloji təbabət inteqrativ müalicə mərkəzində müayinələr haqqında da danışardınız. İnteqrativ tibdəki bu fərqli yanaşma nədən ibarətdir? Bu möcüzələri necə göstərə bilirsiniz? Seyirli çubuğunuz varmı? Bu haqda danışardınız. Əsus ki, seyirli çubuğumuz yoxdur. Burada işə professional yanaşmağın böyük əhəmiyyəti vardır. Yəni, müayinə üçün klinikamızda, müasir dövrdə tətbiq olunan cihazlar hamısı təmin olunub. Düzgün müayinə aparırıq, düzgün diaqnostika qoyulmamış müalicə mümkün deyil. Gələn xəstələrin, deyim, hamısında olmasa da 50%-ində yanlış yolda deyirəm də, elə özüm xəstəni qəbul eləmişim, fikirləşirdim bu neyropatik xoralarda. Çünki zaten onu kliniki gedişat onu göstərir. Amma bir əlavə bir müayinə, o da ürəyimdə qalmışdı ki, bu çoxdandır. Dedim, qoy bir onu yoxlayayım. Çünki gözlə baxanda biz artıq müəyyən ehtimallarımız olur ki, birdən-birə digər bir autoimmun prosesin olmağını şahid olduq. Yəni, bu deməkdir ki, pasiyent anlatış verir ki, gələcəkdə bu səndə yenə təkrarlana bilər. Bu autoimmun prosesdir. Dünyada bunun nə nədəni, nə xüsusi bir müalicəsi var. Bunlar hormonal kortikosteroidlara aparılan və ona da tabi olmadıqda artıq amputasiyaya gedən xəstələrdir. Klinikamızda aparılan müayinələr nəticəsində dəqiqləşdirildiyimiz diaqnozlara və xəstəliyin kliniki gedişatına rəğmən inteqrativ tibbin müvafiq sahələrinə istinad edərək müalicələrə təkən verilir. Bunun məqsədi nədir? Baxın, inteqrativ tibb dedikdə bugünkü gündə elmə əsası olan, elmə məlum bütün müalicə istiqamətlərini öz ətrafında birləşdirən bir istiqamətdir, inteqrativ tibb. Zaten, tək xalq təbabəti deyil. Xeyr, tək akademik tip deyil. Baxın, slayddan da görə bilərsiniz ki, burada həm bizim öyrəşdiyimiz deməli, akademik tip, farmakoterapiya, cərrahiyyə, təcili yardım, reanimasyon qulluq, fizioterapiya, eləcə də mikrobioloji terapiya və onun ətrafında digər müalicə istiqamətləri yığılıb. İndi burada həkimin professionallığıdır ki, xəstəyə necə müəyyən eləyir və bunların hansından başlamağı start önəmli verir. Önəmli odur mu, doktor? Önəmlidir. Və əsas məqsəd də inteqrativ tiblə aparılan müalicələrdə. Artıq bu orqanizmlər fəsadla gəlibsə, deməli, burada xronikiləşmiş xəstəliklər yığılıb. O xronikiləşmiş xəstəliki nə verir? Endoekzogen toksinlər, həm xəstəliyi yaradan metabolik proseslərdə qaynaqlanan daxili toksinlər, həm də xaricdən daima bizim aldığımız istəyir sudan, havadan, qidadan qəbul olunan sintetik preparatların yan təsirləri. Bunlar hamısı orqanizmdə toxumada, hüceyrə səviyyəmizdə çökür.
Bunları yola salmamış orqanizmdən müalicələr effektsiz olur. Baxın, əyri xəstələrlə üzləşirik. Şəkəri salmaq mümkün deyil. Nə edəsin yazıq endokrinoloq? Yazır, insulinlərin qədərini artırır, dərəcəsini artırır. Amma şəkər düşmür. Xəstə yazıq diyetini artıq gözləməyə başlayıb. Belə xəstələr bu zaşlakovunu, nətər deyim, artıq toksinlərlə depolaşmış patientlərdir. Burada yavaş-yavaş təmizlənmə işlərini apararaq, orqanizmdə mühiti, turş qələvi mühiti balanslaşdıraraq regulyasiya etmək şərtdir. Belə xəstələrdə biz bunları tədbiq etdikdə, artıq müalicənin yarısından başlayırıq insulinin də qədərini salmağa. Yola salanda artıq 5 dəfə vurulan insana 2 dəfə insulinlə evə yola salırıq. Bəli. Yəni, burada şəkər tənzimlənir. Söhbət xəstəliyin başını basmaqdan getmir. Burada söhbət orqanizmdə pozulmuş kompensator mexanizmlərin işini idarə etmək, tənzimləməkdən gedir ki, orqanizm özünə gəlməyə başlayır. Və şəkərin nəticəsində yaranan yaranın sağalması ondan sonraki hədəf işidir. Yəni, gələn xəstə yarası var, oturun, mən bunun yarası ilə əlləşim, mən ona heç nə kömək eləyə bilməyəcəm. O, yalancı bir müalicə olacaq. Onun daxili problemi aydınlaşdırılmamış, daxilə təsir etməmiş, o yaranı əsaslı sağaltmaq mümkün deyil. Doktor, bu uğurlu nəticələrinizin hamısındakı, bütün pasiyentlərinin hamısında öncə toksin təmizlənib. Ona drenaj detoksikasiya deyirik, yəni müvafiq bioloji preparatlar. Nədir bu bioloji preparatlar? Təbiətdə olan hər bir şeydən hazırlanmış kiçik dozalı, nana dozalı preparatlardır ki, orqanizmə yan təsiri yoxdur, əks göstərişi yoxdur, adət etmə və yaxud ləğv etmə sindromuna malik deyil, alışqanlıq yaratmır. Və onlar məsələn deyirik ki, limfomiazot, bu limfatik sistemdəki toksinləri yola salan bir yəni DEH preparatdır, traumeldir, qaraciyəri, hepatobiliar sistemə təsir edən preparatlar, sidik ifraz, toksinləri hardan qovlamaq olar? Sidik ifrazat sistemi ilə, hepada biliyar sistemlə, limfatik sistemlə orqanizmdən xaric etmək olar. Və bu drenaj detoksikasiyalarla yanaşı kimin hədəf nahiyəsi nədir? Birində sinir zədəlidirsə, belə xəstələrə nevral terapiyalar həyata keçirilir. Yəni, həmin preparatların müvafiqləri, fərdi olaraq orqanizm üçün yığılanları sinir nöqtələrinə, akupunksiyon nöqtələrə paylaşdırılır. Birinin damarı daralıbsa, ayağında qan dövranı, kollateralı zəifdirsə, homeosinatriya metodu ilə, baxın, elə nümayiş olunur, həmin nahiyələrə qaraciyər meridianı, pankreas meridianı, 36-cı Y meridianı üzrə nöqtələrə... Bu meridianlara vurulması nə qədər önəmlidir? Meridianın nöqtələri, doktor, yəni bu akupunkturanın işləridir artıq. Bir energetik yollara təsir etməklə hesab edin ki, qıcıq yaranır və həmin xəstələrdə ayaqların qan dövranını, kollateral qan dövranını artıra bilirik buna rəğmən. Elə vəziyyət olur ki, sümük zədələnmələri nəticəsində də o yaralar, yəni sümükdəki osteomielitdirmi, osteoporozdurmu, osteoartropatiyalardırmı, bu zaman onlara uyğun preparatlar lokal olaraq biopunktura olunur həmin hədəf nahiyələrinə. Yaralar üçün azon torbaları önəm daşıyır, yanaşı müalicələrdən azonoterapiyana çox önəm veririk. Azonoterapiya klinikamızda... Doktor, bunlar hamısı ardıcıl olur, yoxsa eyni vaxt olur? Elə xəstələr var, paralel yazırıq, elə xəstələr var, ardıcılığı gözləyirik. Bu da yenə xəstədən xəstəyə dəyişir. Hər şey fərdidir. Mütləq heç nə yoxdur. Çünki bəzən deyirlər, həkim ona başqa cür yanaşdı, mən də başqa cür yanaşdı. Eyni xora olsa da fərqli yanaşmalı. Fərqli yanaşmalardır. Yaraların sağalması üçün böyük əhəmiyyət kəsb edir. Amma bu şərtlə ki, daxili müalicə aparasan. Azon torbası xeyirdir, qaçım, gedim ayağıma, azon torbası eləyim. Amma daxili müalicəsiz bunun effekti o səviyyədə ola bilməz. Yəni, buna da həkim qərar verir. Yanaşı olaraq, bu müalicə köməklər. Daxili azon da aparılır. Ümumiyyətlə, klinikamızda azonoterapiya çox profesional cəsinə həyata keçirilir. Çünki onun da o qədər incəlikləri var ki, bu saat azonoterapiya xeyirdir deyən bütün klinikalarda var. Amma onun o məğzini tutan yerlər tək-təkdir. Yəni, burada xəstə üçün yığılan doza var, xəstəliyin gedişatı, məsələn, iltihabi dövrdə yüksək dozalar, regenerasiya üçün kiçik dozalar. Onu da bilmək lazımdır. Yəni, o incəliklər var. Bir də görsən, elə adam var, deyək, azon mənə pis təsir elədi. Azon pis təsir eləyə bilməz. Yalnız azon gemofiliyada, yəni qan doruluğu olan, qan azlığı çox olan pasiyentlərə, bir də ki, zəhərli zob olanlara olmaz.
Amma qalan bütün hallarda bu... Yaxud mən başqa klinikada keçdim, bir xeyri olmadı deyənlər də olur doktor. Deməli, doğru istifadə etməyiblər. Düzgün istifadə olunmuyor. Dozası ona uyğun yığılmayıb. Bu, ondan ibarətdir. Eyni zamanda mən öz praktikamdan onu bölüşmək istərdim ki, məsələn, mən çox sevirəm azon iğnələrini, mikroinyeksiyalarını. Yaranın içərisində artıq iltihabı sorulandan sonra yara təmizdirsə, yaranın regenerasiyasını artırmaq məqsədi ilə yara daxilinə və kənarına azon mikroinyeksiyalarını reaksiyaları həyata keçirilir. Bu granulyasiyanı gözəl sürətləndirir. Bilirsiniz, hər bir halda asılıdır. Yaranın o Wagner cədvəlinə görə böyüklüyü, kiçikliyi, dərinliyi, iltihabi olması, nekrotiz, nekrozun olması. Yəni, bunları düzgün sarsirovqa eləməlisən ki, biləsən ki, harada nəyi müdaxilə eləyəcəksən. Daha iri, daha dərin yaralarda biz fotodinamik terapiya deyilən müalicələrimiz vardır. O nədən ibarətdir, doktor? O da təbii müalicədir. Orada spirulina qana infuziya olunur və ondan sonra müxtəlif dalğalı, baxın, nümayiş olunur. Bəli. Lazer şüaları məhz o hədəf nahiyəsinə verilir. Yaraların sağalması üçün, xüsusilə göbələk yaralarının sağalması üçün geniş imkanlar verir. Granulyasiyanı artırır, iltihabı söndürür, ümumi orqanizmin immun sisteminə təsir eləyir. Amma bunu da hər yaraya tətbiq etmirsiniz, doktor? Yeah. Seçirsiniz hansıya? Seçir. Kiçik yaralar üçün, yəni bilirsiniz, onun maddiyyatı da var. Yəni, baxırsan ki, biz hər şeyi düşünməliyik. Azərbaycan həkimləri düşünməlidir xəstənin imkanını, psixoloji durumunu, hər şeyi. Məsələn, xaricdə elə şeylərə əhəmiyyət vermirlər. Deyirlər, o budur, budur. Yəni, eləməlisən, bahadır, ucuzdur. Amma biz burada seçim eləmək qarşısında qalırıq. Hərəyə öz müvafiq. Yəni, müalicəsini təqdim edə bütün halda həkimin dediyində əməl etmək lazımdır da, doktor. Əgər siz təyin edirsiniz ki, misal üçün azon terapiya lazımdırsa, xəstə sağalmaq istəyirsə, bütün halda dinləməlidir həkimi. Əlbəttə ki. Mən heç məni dinləməyən xəstəni qəbul eləmirəm. Həyatımda bir dəfə belə bir sluç olub ki, bir cavan adam, özdə professor ailəsi, oğlanın 27-28 yaşı var idi. Yəni, həyatımda ilk bir xəstə idi ki, anası ilə gəlmişdi qəbuluma. Oturub gözümün içinə baxıb dedi ki, mən inanmıram ki, siz mənə sağaldasınız, mən 11 həkimdə olmuşam, heç kim mənə sağalda bilməyib. Sözün düzü, hansı həkim olsa o xəstəni yola salardı qəbulundan. Sadəcə o anasının üzünə baxdım, gördüm, yalvarıcı bir siması var idi, ziyalı ailəsidir. Bu uşağı uşaq kimi qəbul elədim. Dedim ki, qoy eləyim müalicəmi, mən bundan bunun təsdiqini görsədim və özümdə hünər gördüm. O xəstəni müalicə də elədim, bugünkü günəcən onun yarası açılmayıb, bu 5 il, 7 il bundan əvvəlki bir xəstədə hərdən bir görürəm klinikada, amma ayrı işlər üçün, bağırsaq ilə ala qədər tutaq ki, ayrı bir şey həkimlərə mürəm. Amma ayağının yarası o gedən getdi. Doktor, baxın, bu uğurlu nəticələriniz olur da, hər bir insan həyatına əslində, hər bir insan deyəndə, hər bir pasiyentin həyatına toxunmaq deməkdir. Hər bir xəstədə bir əməyiniz var, zəhmətiniz var, enerjiniz var, siniriniz var, əsəbiniz var. Bu sizi xəstələrlə doğmalaşdırırmı? Çox. İnanın ki, iki aya gəl müalicə gedir. Əməyiniz var da hamısında, bəli. Sözün düzü, axırda xəstələrlə doğurdum, bir də ayrılırıq ki, elə bir ki, doğmalaşmışıq. Daha ona xəstə həkim münasibəti deyil, elə bir doğma bir adamındır. Biz hələ səmimi yola salırıq. Bəs aldığınız uğurlu nəticələr olur. Bax, bu Dağıstanda səfirlikdə işləyən bir adam idi. Götürüb, cavan adam idi. Hindiyanəcən yarası yoxdur. Sonra evləndirdilər də oğlanı. Emin idi oğlanı, adı səhv eləmirəm. Doktor, sizə qədər nələr edilmişdir ki, effekt olmamışdır? Mən heç vaxt araşdırmıram kim hara gedib. Onu bilirəm ki, deyirlər, doktor, bir çox həkimlərdə olmuşuq. Biz o deontologiya qaydalarını... etik qaydaları pozan deyilir. Amma yəni deyilir. Çox prosedurlardan keçmişdi də, əlbəttə boş ki, qalmamışdı. Bizə gələn birinci bizə gəlmir ki, o deyir, gəzir İranı, tiranı, axırı yaxşı görür buranı. Bir ara İrana çox xəstələr gedirdi və hərdən eləsi olurdu bizə gələndə, deyirdim ki, yaxşı gedmişdim, nə eləmiş? Ay, doktor, mənə bir də iğnə vurdular, bir ay ağrımadı dizim. Ürəyimdə deyirəm, ay yazıq, nə vuracaqlar sənə? Hormonal preparat vurublar da, bunu belə demədim ona. Ki biz də vura bilərdik. Onu elə burada da sənə lüboy travmatoloq vura bilərdi, ona görə İrana getməyə ehtiyac yox idi. Bugünkü doktor, gün, artıq xaricə gedənlərin də sayı azalıb, xüsusən azalıb, İrana gedənlərin. Yox, klinikamız amma xaricdən gələnlərin sayı, artıq tibbi turizm bizim klinikada yaxşı inkişaf eləyib. Ümumiyyətlə, çoxlandı. Son 10 il olar ki, biz
Türkiyədən də, Qazaxıstandan da, Rusiyadan da, İspaniyadan mənim xəstəm olub, Ərəb ölkələrindən olub. Necə tapıb gəlirlər, doktor? Sosial mediyadan istəyirlər? Sosial mediyadan tapanlar var, belənkinə də. Xüsusilə bu yaraxora o qədər bir populyar bir şeydir ki, hamı şəkilləri görüb, uca qaçır. Hərəsi də gələndə deyir ki, mən görmüşəm, deyir, mənim yaramdan idi. Deyirəm ki, hər bir yara eyni deyil onun nədəni. Ola bilər, sənin bir balaca yaran var, amma onu sağaltmaq çox çətin ola. Ola bilər, digər bir patientin iri bir yarası olsun. Onun nədəni sənkindən yüngül olsun, onu daha tez sağalda bilirik. Və doktor, sizin belə deyək də, etdiyiniz müalicəni verilişin əvvəlində də dediyim kimi vizual olaraq göstərmək olur. Bəzən həkimlər deyir ki, biz bir əməliyyat edirik. Misal üçün, tutaq ki, beyin əməliyyatı edirik, biz bunu göstərə bilmirik. Amma sizin işiniz el olur ki, vizual olaraq göstərə bilmirlər də. Amma sizdə bir yara sağalmış ayaq, yəni daha diqqəti cəlb eləyir deyən, məncə sizi tapmaq o qədər də çətin olmaz. Doktor, bəs bu xəstəlik... Bu vaskulitli ayaqdır, vaskulit xəstəliyi olan bir patient, 10 ilin yaraları idi, biz onu sağaltdıq və bu cürədə göndərdik. Yəni, hələ indiyənə canı alıq, çoxdan ki xəstələrdir bunlar. Burada o qədər yığılıb xəstələrin şəkilləri, son xəstələri heç salınmayıb bu slayda. İnşallah növbəti dəfə yeni xəstələrimizi də əlavə edərlər, biz onları da tədbiq edərdik. Gəldiyinizə görə təşəkkür edirəm, doktor. Çox sağ olun, uğurlarınız bol olsun. Xilas etdiyiniz pasiyentləriniz daha çox olsun deyirik sizə. Çox sağ olun. Əziz tamaşaçılar, bizim qonağımız Bioloji Təbabət İnteqrativ Müalicə Mərkəzinin həkimi Sərəfiyev Arzu Musayeva idi. Efrimiz isə davam edir.